Yaz fəslinin gəlişi ilə bir çox insanlar həkim məsləhəti və nəzarəti olmadan müxtəlif vitaminlər qəbul edir. Bu hal insan orqanizminə, xüsusən də ürək-damar sisteminə təhlükə yaradırmı? Suala bioloji təbabət klinikasının kardiyoloqu Aynur Əlizadə cavab verib. İmmun sistemini yaxşılaşdıracaqlarını düşündükləri üçün müxtəlif maddələrdən, vitaminlərdən, minerallardan istifadə edirlər. Biz bunu hər zaman israrla tövsiyə edirik ki, həkim məsləhəti olmadan hər hansı bir qida əlavəsini və yaxud dərmanı qəbul etmək düzgün deyil. Çünki vitaminlər fayda verəcəyi qədər ziyanlı təsirləri də ola bilir. Çünki digər həm ürəyin işini, həm digər orqanların işi haqqında pasiyentin məlumatı olmadığı üçün bəlkə də zərərli təsir göstərə bilər. Deyək ki, orqanizmdə damar daralması var isə, biraz da damarın tam tutulmasına, yəni miokard infarktına gətirib çıxarda bilər. Onun üçün dərmanların həkim nəzarəti olmadan, yəni vitaminlərin həmçinin qəbul olunması tövsiyə olunmur. Əgər bir xroniki xəstəlik və yaxud kəskin xəstəlik varsa, həkimə müraciət etmək lazımdır. Kardiyoloq Aynur Əlizadə sağlam orqanizmə sahib olmaq üçün vitaminlərin qəbulu yerinə təbii qidalanmanı, açıq havada gəzməyi və stresdən uzaq olmağı məsləhət görüb.